Salam, hər vaxtınız xeyir. Aktual veriliş efirdədir. Aktual verilişinin bugünkü qonağı iqtisadçı ekspert Nazim Məmmədovdur. Nazim Məmmədov, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük. Nazim Məmmədov, biz bu günləri gömrük, islahatlar, eyni zamanda ölkədəki son iqtisadi vəziyyət barəsində danışacağıq. Nazim Məmmədov, elə başlayaq son mediada yazılan, medianın gündəmində olan məsələdən, gömrük məsələsindən. Gömrükdə monopoliyaların ləğv olunduğu barəsində mediada xəbərlər gedir. Sizcə bu gömrükdəki monopoliyaların ləğv olunması çıxış yoldurmu indiki vəziyyətdə? Mən hesab edirəm ki, kifayət qədər gömrükdə olan həm ixal monopoliyasından, həm ixrac monopoliyası haqqında kifayət qədər jurnalistlər, media mənsubları yazıblar, danışıblar və bu təksib olunmaz faktdır ki, Azərbaycanda iynədən sapa qədər daxil olan, ixal olunan məhsulların İdxal edilməsində ayrı-ayrı şəxslərin, yəni bu məmur da ola bilər, bu iş adamı da ola bilər, bu adi vətəndaş da ola bilər. Yəni müəyyən dövlət resursları vasitəsilə monopoliya alıblar. Yəni belə demək, sadə dildə desək ki, vətəndaşın biri hər hansı bir məhsulu ölkəyə gətirmək üçün əvvəlcədən gedir, gömrük orqanları ilə danışır və yaxud o monopolistlərlə danışır. Onun bir illik zəmanəti altında bu məhsulları ölkəyə gətirir. Yəni bundan başqa heç kəs bu məhsulu gətirə bilməz, ona görə də o istənilən məhsula öz qiymətini diktə edə bilir. Yəni, bu əslində yırtıcı kapitalizmin bir hissəsidir. Yəni, Karl Marx bu haqda yazıb, bilirsiniz, kapital əsərində. Bəli. Monopoliyalı kapitalizm bu yırtıcı kapitalizmdir. Mən hesab edirəm ki, bunun götürülməsinin vaxtı çoxdan yetişib və əslində rəqabətli mühit biz istəyiriksə, bazarda ədalətli qiymətlərin formalaşdırılmasını biz istəyiriksə və bunu dəfələrlə cənab prezident, siz bilirsiniz, çıxışlarında qeyd edib, ən əsas da 9 ayın yekunlarına həsr olunmuş. Bəli, müşavirədə. Müşavirədə bunu dedi ki, həm istehsalda, həm idxalda monopoliya var və bu da insanların gəlirlərinə ciddi təsir edir. Ona görə biz idxaldan asılı ölkə olaraq, yəni bizdə marketlərə getdikdə, bazarlara getdikdə siz bilirsiniz ki, özünüz müşahidə edirsiniz ki, aldığınız məhsulların əksəriyyətini xarici ölkələrdə istehsal etmiş məhsullardır və hətta belə burada qablaşdırılmış məhsulların da əsas xam mal hissəsi də xaricdən idxal olunur. Ona görə bunların bu monopol qiymətlərdən biz ayrılmaq istəyiriksə, vətəndaşlarımızın gəlirlərini belə demək olsa, reqlamentasiyasını yırtıcı kapitalistlərin üzərinə buraxmaq istəmiriksə, bu addım atılmalıdır. Və təşəbbüskar da yəqin ki, ölkə başçısıdır. Və bir neçə gün bundan qabaq mən də bu barədə bir Facebook səhifəmdə status paylaşdım. Hesab edirəm ki, ilin sonunda verilmiş qərar bu həyata keçiriləcək. Bu növbəti addım müəyyən dövlət strukturlarının belə demək olsa, idarə etmə funksiyaları müəyyən olunmalıdır, dəyişdirilməlidir. Ona görə də mən daha belə normal addım olaraq Gömrük Komitəsinin ləğv olunmasının, onun funksiyalarının departament şəklində olaraq ya Maliyyə Nazirliyində ya da daha yaxşı olaraq Vergilər Nazirliyində olmasının tərəfdarıyam. Yəni, Gömrük Komitəsinin ləğvi bu insarçılığın tam olaraq qarşısında alınması üçün təklif edirsiniz, yoxsa ümumiyyətlə belə lazımdır? Mən hesab edirəm ki, yəni dünyanın əksər ölkələrində komitə kimi fəaliyyət göstərən bir gömrük orqanı yoxdur. Yəni, bunun statusu çox yüksəkdir. Hətta belə federativ respublik olan Rusiyada gömrük bir xidmətdir. Komitə əslində bir neçə il bundan qabaq gömrük məcəlləsi qəbul olundu. Onun müzakirələri zamanı mən yəni aparıcı televiziya kanallarının birində də bu məsələyə iki veriliş həsr olunmuşdur. Mən onda da qeyd etdim ki, gömrük orqanlarına çox böyük səlahiyyətlər verilir. Belə demək olsa, gömrük orqanı bir prosedur orqanından bir icazə verici orqana, yəni bir mərkəzi hakimiyyət, icra hakimiyyəti orqanına çevrilir. Yəni bu çox pis tendensiya idi və mən bunun çox acınacaqlı vəziyyətə gətirilməsini, gətiriləcəyini artıq bir neçə il bundan qabaq proqnoz vermişdim. Belə demək olsa, bir prosedur orqanı olaraq gömrük əslində ölkənin iqtisadi təhlükəsizliyini təmin etmək bir funksiyası var. İqtisadi təhlükəsizlik nə vaxt təmin olunur? Gömrük rüsumları və gömrük vergiləri vasitəsilə, bilirsiniz, vergilərin bir hissəsi də gömrük orqanları tərəfindən yığılır
aksiz vergiləri olsun, ithaldan olan əldə olsun. Bunlar gömrük komitəsi tərəfindən yığılır. Bunlar belə demək olsa iqtisadiyyatımızı stimullaşdırmır. Təsəvvür edin ki, ildə bir neçə dəfə gömrük orqanları tərəfindən Nazirlər Kabinetinə təqdim olunur. Müəyyən mallara, deyək, gömrük rüsumunun götürülməsi, gömrük vergisinin, əlavə dəyər vergisinin, misal üçün çəkim, taxıl məmulatlarına, umuməli. Nə vaxt ki, bunu proqnozlaşdırmaq, demək istəyirəm ki, bunların heç fəaliyyəti bunu proqnozlaşdıra bilmir. Yəni, bu bir mövsümü xarakter daşıyır. Sanki kimlənsə böyük gəlir əldə etməsi üçün Nazirlər Kabineti gömrük orqanları vasitəsilə deyək, prosedurları ya mürəkkəbləşdirir, ya mülayimləşdirir. Əslində, bu belə olmalı deyil. Əgər bu bir il ərzində götürülübsə, təxminən 4-5 il ərzində biz iqtisadiyyatımızda böyük bir dəyişiklik baş verməyib ki, bunu yenidən tətbiq edək. Yəni, sadə dildə desək, əgər bu stimullaşdırırsa daxili istehsalı, niyə bir il ərzində 2 dəfə bunu tətbiq edirlər və götürürlər? Yəni, bu adicə bu misalla onu sübut etmək olur ki, gömrük orqanları, belə demək olsa, Nazirlər Kabinetini əllərində bir instrumentə çevirə bilər və gəlirləri bölüşdürmək məqsədi ilə. Ona görə mən hesab edirəm ki, belə bir orqanın bu dərəcədə saxlanılması həm dövlət büdcəsinə ziyandır, həm iqtisadiyyatın liberallaşmasını qarşısına alan amildir, həm də ki, insarsılığı çəhləndirir. Ona görə mənim eşitdiyimə görə brokerlər artıq gömrük idarələrindən çıxarılıb. Əgər bunları bu strukturda saxlasaq, gömrük komitəsini bu strukturda saxlasaq, bu adamlarla saxlasaq, heç nə dəyişən deyil. Yəni, bunu bir dəfə... Brokerləri yaradan kimlər idi? Brokerləri yaradan müxtəlif məmurlar idi. Yəni, arxasında güclü dövlət resursları olan insanlardır ki, bu brokerləri onlar yerləşdirir. Yəni, bu deməkdir ki, bunlar çox belə güclü təsir mexanizmləri olan insanlardır. Yəni, bu insanlar... Belə deyim, yəni, arxalarında bunların konkret olaraq deyirsiniz ki, məmurlar deyilmiş. Yəni, bunu hamı bilir, hamı da etiraf edir. Təbii ki, biz ictimai siyasi xadimlər olaraq və yaxud siz jurnalistlər olaraq bunu sübut etməyə ehtiyac yoxdur ki, kim hansı işlə məşğul olur? Ölkə balaca ölkədir və bu balaca ölkədə ən əsas da ithaldan asılı olan ölkəyik. Bayaq qeyd edildim ki, bəzi məhsullar var ki, onların 90%, bəzilərinin 100%, bəzilərinin 70%, ortalama 75-80%, 80% istehlak malları, qida məhsulları xaricdən gətirilir. Yəni, bu gələn məhsulların da ayrı-ayrı sahibləri var. Belə demək olsa, dırnaqarası sahibləri. Gömrük komitəsi öz-özlüyündə müəyyən, belə demək olsa, müəyyən məsələləri özləri nizamlasa da belə, elə broker təşkilatları var, belə demək mümkündürsə, onları lisensiya verən təbii ki, rəsmi olaraq gömrük komitəsidir, broker fəaliyyətində məşğul olan. Belə anlaşılar ki, gömrük komitəsi istəsə, bu broker fəaliyyətində məşğul olanın əhatəsini daha da genişləndirə bilər və ya daha da sıxlaşdıra bilər. Bu barədə cənab prezidentin atdığı addımlar lisensiyaların verilməsi ilə bağlı Asan Xidmətə və İqtisadi İnkişaf Nazirliyinə belə demək olsa elektron formada bu lisensiyaların verilməsinin sadələşdirilməsi və son addımlar müsbət qiymətləndirilir. Ancaq təbii ki, bunun davamı olmalıdır. Belə demək mümkündürsə, yenə o səlahiyyətlər həmin Mərkəzi İcra Hakimiyyəti orqanlarında qalacaqsa, bunun heç bir effekti olmayacaq. Mən dəfələrlə təklif eləmişəm, yenə də təklif edirəm ki, ümumiyyətlə sahibkarlıq fəaliyyətinə Mərkəzi İcra Hakimiyyəti orqanı, yəni belə demək olsun, nazirliklər, komitələr müdaxilə etməməlidirlər. Yəni, sahibkarlıq fəaliyyəti və rəqabət mühitinə nəzarət edən, belə demək olsa, İqtisadi İnkişaf Nazirinin müvafiq strukturu bir yerdə birləşdirilib və bu ya ölkə başçısına tabi olmalıdır, ya Milli Məclisə tabi olmalıdır. Bəzi ölkələrdə bu parlamentin yanında fəaliyyət göstərən bir qurumdur. Gürcüstandan tutmuş Amerikaya qədər, bütün ölkələrdə bu belədir. Çox təəssüf olsun ki, Mərkəzi İcra Hakimiyyəti orqanlarının özlərinin tabiçiliyində olan, yəni təsərrüfat fəaliyyəti ilə məşğul olan qurumlar da var. Yəni, bu ali məktəblərdə ola bilər, bu səhiyyə ocaqları da ola bilər. Digər, yəni biz səhiyyədə elan etmişiksə, sahibkarlıq, həm də özəl klinikalar, özəl xəstəxanalar mövcuddur. O cümlədən təhsildə də özəl universitetlər mövcuddur. Kim qarant edir ki,
Bunun sabah bu nazir kimdənsə xoşu gəlmir, onun lisensiyasını məhdudlaşdıra bilər və bankrot ola bilər. Və bu addımlar ona görə atılmalıdır ki, kiminsə xatirinə yox. Yəni, ümumi iqtisadiyyatımızın inkişafı xatirinə. Çünki iqtisadiyyatda insarçılığı yaradanların əsas hissəsi həmin nazirliklərdir. Yəni, həmin nazirliklərin rəhbərləridir. Hı-hı. Belə demək olsa, onlara yaxın olan iş adamlarına daha mümkün şərait yaratmaq üçün bu lisensiyaları, belə demək olsa, korrekt edə bilirdilər. Gömrük də onun kimi. Brokerlərə lisensiya verən elə gömrük komitəsi idi. Yəni, bu da bəlkə kimisə təsir altında verirdilər və yaxud o bizim işimiz deyil. O, təbii ki, mövcud durumda Milli Təhlükəsizlik Nazirliyinə heç kəs göstəriş vermirdi ki, sən ged adamları dinlə və yaxud yəni səlahiyyətindən istifadə etmək özünə suistifadə. Suistifadə etmək, dövlət resurslarını, o şəxsi resursları kimi istifadə etmək. Yəni bu həmişə var, həmişə də olacaq. Ancaq bunun qarşısını institusional islahatlarla, struktur islahatlarla aparmaq lazımdır. Aha, deyirsiniz ki, broker şirkətlərinin arxasında dayananlar məmurlar idi və onu da deyirsiniz ki, gömrük komitəsindən artıq broker şirkətlər çıxarılır, kənara çıxarılır. Bu sözsüz ki, həmin o broker şirkətinin rəhbərlərini və onun arxasında dayanan məmurları narazı salacaq. Bu sözsüz ki, onlar bir gücdürlər. Bəs hakimiyyət bunun qarşısını almaqdan ötürü, onları özünə qaldırmamaqdan ötürü hansı addımlar atmalıdır? Mən güman edirəm ki, hakimiyyəti daha çox vətəndaşların, istehlakçıların maddi vəziyyəti maraqlandırmalıdır. Hər hansı bir məmurun, deyək ki, bu məmurun öz istəyindən və yaxud arzusundan hakimiyyət asılı olmamalıdır. Asılı da deyil. Mən bunu dəfələrlə qeyd etmişəm ki, istənilən hakimiyyət əhalinin maddi vəziyyətinin yüksək olmasında maraqlıdır. Ancaq bunu nə cür edir, hansı kadrlarla edir, hansı struktur dəyişikliklə edir, yəni, bu başqa mövzudur. Yəni, Afrika ölkəsinin də prezidenti istəyər ki, vətəndaşlar yaxşı yaşasın. Avropa ölkələrinin də prezidentləri. Ən əsas da Azərbaycan prezidenti də bütün çıxışlarında, bütün görüşlərində bunu dəfələrlə bəyan edir ki, biz sahibkarlığa yüksək vəziyyətdə şərait yaratmalıyıq, məmur öz başınalığa son qoyulmalıdır, idxalda, istehsalda monopoli aradan qaldırılmalıdır və ilaxır və s. Yəni, bu fikirlər səslənir. Bu fikirlər həmişə, belə demək olsa, gündəmdədir. Jurnalistlər bu haqda yazırlar. Jurnalistlər müxtəlif ünvanlar göstərirlər. Deyək ki, araşdırmaçı jurnalistlər kifayət qədər belə araşdırmaların ortalığa çıxardıblar və hansı şirkətin kimə məxsus olduğu, hansı şirkət hansı məhsulu Azərbaycana gətirməyi, sahibkarlar var ki, aylarla gətirdiyi məhsullar gömrük orqanları tərəfindən belə demək olsa, bəyannamələrinə yaşıl ışıq yandırılmır, bəzilərini saxlayırlar, malları zay olur. Kifayət qədər belə şeylər, mən bu yaxından İrandan gəlirdim. İranda, Tehranda 21-23 dekabrda sərgi var idi, mən də orada çıxışçıydım, yəni iqtisadi forum idi. Və mənim dostlarım Rusiyada dəvət etmişdilər. Biz orada da gördük, yəni insanlarla, deyək ki, müxtəlif mən gedən zaman, elə gəldi ki, avtomobillə keçəsi oldum. İnsanların şikayətini biz həmişə görürük, eşidirik. Yəni, İrandan ucuz malı gətirməyə nə qədər problemlər yaradı. Bu arada sizin kollegalar yəni, kifayət qədər yazıblar. Bəli. Yəni, bunu görməyən var mı Azərbaycanda? Hamı görür. Yəni, bunun nə məsələdir? Gömrük məsələsidir. Yəni, inanırsınız ki, bundan sonra o problemlər aradan qalxacaq, hə? Bilirsiniz mi, nə məsələdir? Buyurun. Biz inanmayaraq elə dayansaq, bu problemin üzrünə getməsək, bu heç vaxt həll olunan deyil. İndi, əslində, yeni il tətili olduğu üçün gömrükdən hələ ki mal keçirmək mümkün deyil. Yəni, sahibkarlar deyil, bunu belə deyirlər. Amma sahibkarların əksəriyyəti buna inanmadıqlarını söylürlər. Məhz həmin broker şirkətlərinin arxasında dayanan məmurların olduğunu görə belə düşünürlər ki, bunlar yəni baş tutmayacaq. Mən hesab etmirəm. Dövlət maraqları 5-6 məmura qurban verilməməlidir. Bu həssas dönəmdə, siz bilirsiniz ki, həm valyutamızın ucuzlaşması ilə bağlı, milli valyutamızın, həm insanların real gəlirlərinin aşağı düşməsi ilə bağlı bu maraqlar göz ardına verilməməlidir. Və hesab edirəm ki, hökumət daha təmkinlə, daha deyək ki, dövlətçilik baxımından daha da bu problemlərin üzərinə getməlidir. Və bu proseslər şəffaf baş verməlidir.
Təbii ki, mən onun tərəfdarı deyiləm ki, başdan tutma hamını tutaq biz türməyə salaq, zindana göndərək. Bununla problem həll olunan deyil. Ona görə də bayaqlar fikrimdə onu çatdırdım ki, Gömrük Komitəsində hansısa rəhbərlik dəyişib onun yerinə başqa birini gətirməklə məsələ həll olmayacaq. Məsələ həll olunmayacaq. Bunu dəfələrlə demişəm. Yəni bu sistemdə işləyən, yəni o bütün insanlar təmizlənməlidir. Yəni məmurların, o cümlədən gömrük işçilərinin maaşları yüksək olmalıdır ki, onlar deyək ki, sahibkarın əlinə baxmasınlar, problem yaratmasınlar. Bir yerdə, bir tərəfdə, tərəzinin bir gözündə bütün dövlətin maraqlarıdır, bir gözündə 5-6 məmurun maraqlarıdır. Mən heç hesab etmirəm ki, ölkə başçısı 5-6 məmurun marağını dövlət marağından üstün tutsun. Buna heç vaxt inanmaram və mən əminəm ki, bu islahatlar baş verəcək. Mən tövsiyə edərəm ki, bu islahatlar tez olsun, tez baş versin və bu islahatlar sürətli mən təbii ki, proqnoz verə bilmərəm ki, bu islahatlar sabah çox effektiv olacaq, ya effektiv görünəcək, görünəcəklər. Ancaq bu islahatlar olunmalıdır. Bu islahatlardan biz başlamalıyıq. Biz iqtisadiyyatımızı liberallaşdırmalıyıq ki, rəqabət mühiti olsun. Bir nəfər bu məhsuldan gətirən, əgər o məhsul gəlirsə, birinci çalışmaqlıq ki, bu məhsullar ölkəmizdə istehsal olunsun. O cümlədən deyək ki, o iqtisadi miqrasiyasını qarşısına almalıyıq. Regionların daha da sürətlə inkişaf etməsi üçün regional idarə etmə sistemini dəyişməliyik. Hər rayonda bir icra başçısı saxlamaqla, bir maliyyə şöbəsi saxlamaqla dövlət vəsaitlərinin mənimsənilməsinə yol verməməliyik. Regionlar üzrə, iqtisadi regionlar üzrə idarə etməni biz tətbiq etməliyik. Necə ki, deyək ki, misal çəkmişəm, Vergilər Nazirliyi hansı ki departamentləri var regionlar üzrə. Bu regionlar üzrə də maliyyə şöbələrini, maliyyə idarələri yaradılmalıdır. Həmçinin cənab prezidentin regionlar üzrə nümayəndələri olmalıdır. Yəni, hər rayonda bu qədər strukturu saxlamaqla, eyni zamanda Mərkəz İcra Hakimiyyəti orqanı, müxtəlif nazirliklər birləşdirilməlidir. Biz dəfələrlə bunu təkrar eləmişik ki, Melarasiya su təsərrüfatı bir səhmdar cəmiyyəti var ki, ildə təqribən 700-800 milyon manat ora vəsait ayrılır. Bəli. Ancaq yenə də misal çəkirəm, İrandan mən gələndə həmin Biləsuvar rayonu, hansı ki yaxşı torpaqları ilə məşğul, hər yer şoranlaşıb. Bir kanallar təmizlənmir. Bunlar işləyə bilməzlər. Bunlar bugünə cavab vermirlər. Gömrük Komitəsi onun kimi, Sosial Müdafiə Fondu, deyək ki, Əmək Sosial Müdafiəsi Nazirliyi var. Gürcüstanda misal çəkirəm ki, Səhiyyə Nazirliyi, Əmək Sosial Müdafiəsi Nazirliyi, həm də ki, Sosial Müdafiə Fondu bir nazirlikdir. Yəni, istənilən halda bu struktur dəyişikliklər olmalıdır. İqtisadi böhran zamanı hökumətlər nə edir? İlk növbədə dövlət xərclərini azaldır. Dövlət xərclərinin azaldılması yolu idarə etməni çevik etmək üçün təbii ki, bir-birini təkrarlayan strukturları ləğv edilməlidir, birləşdirməlidir. Biz demirik ki, onu gündəmdən çıxardaq. Yəni, bunlar olmalıdır və insanların marağı üstün tutulmalıdır. Yəni, vətəndaş əgər aldığı maaşı, yəni dövlət ona nə qədər maaş verirsə, büdcədən maliyyələşən insanları nəzərdə tuturam, əgər onlar bir hissəsi rüşvətə gedəcəksə, bir hissəsi izafi xərclərə gedəcəksə, onun büdcəsində nəzərdə tutulmayan xərclərə, heç vaxt onun real gəlirləri arta bilməz. İnsanları daha çevik siyasət yürüdərək, insanların daha çox bizneslə məşğul olmağını stimullaşdırmaq lazımdır. İnsanlar da, yəni bazar özü tənzimləməlidir. Bunun üçün dövlət iqtisadiyyata müdaxilə etməməlidir. Ancaq bizim bugün müzakirə etdiyimiz əsas monopoliyanı yaradan proseslər elə dövlətin strukturlarıdır. Ya dövlət bunların tərəfində durmalıdır, ya bu insanların tərəfində durmalıdır. Mən güman edirəm ki, dövlət insanların tərəfində duracaq. Hakimiyyət bu vaxta qədər deyirdi ki, ölkədə heç bir monopoliya yoxdur. Amma bu günlərin biz sizinlə oturub monopoliyaların, gömrükdə monopoliyaların ləğvi barəsində danışırıq. Amma görünən də odur ki, tək monopoliyalar gömrükdə deyil, elə ölkənin daxilində... İstehsalda da var. Bəli, istehsalda da var. Belə deyək, yəni İAŞ obyektləri və yaxud da ki, hansısa bir obyektlərdə də var bu monopoliyalar. Misal üçün, universitetlərdə, hansısa bir özəl universitet, hansısa bir fakültə... Daha çox plan alır, daha çox... Həm də fakültə, misal üçün, ancaq başqa bir universitetdə olmalıdır, ola bilməz və yaxud da ki, səhiyyədə filan yerdə ola bilər, filan kafedra başqa yerdə ola bilməz.
Bəs bunların qarşısını almaq niyə almır hökumət? Bax, bu məsələlərdir ki, insanlarda, sahibkarlarda və digər insanlarda bu məsələ bir qədər qeyri-səmimi görünür. Deyir, hökumət islahatı etmək istəyirsə, bunu ümumilikdə etsin. Əgər niyə belə ancaq gömrüyü, yəni bizim belə deyək də, daha çox diqqət çarpır, bunu həm də təbliğat kimi qiymətləndirənlər var. Mən xatirinizdə 2012-ci ildə metal istehsalçılarına qarşı Azərbaycan daxilində böyük bir baskı var idi. Bəli. Və metal qoçu dəstələri adı altında Bakı Steel Company-nin rəhbərliyinin göstərişi ilə belə hücumlar olub. Biz də o hücuma məruz qalanlardan biriyik. Baxmayaraq ki, bizim ona qədər metal istehsalçıları əslində ölkəyə valyuta gətirənlər idi. Yəni, qonşu İrana, Türkmənistana, hətta Dağıstana belə bizim müəssisə, mənim sahib olduğum müəssisənin həm təşkisi olduğum müəssisə Gürcüstan, İraq, İran, Türkmənistan, Rusiya olmaqla, yəni qonşu ölkələrə mal ixrac edib illər boyu. Hı hı. Yəni biz ölkəyə valyuta gətirən şirkət idik. Belə demək olsa, bir nəfərin istəyi ilə bu bazar çökdürüldü. Bunun ardınca deyək, daş istehsalçıları, daş karxanaları belə demək olsa, insar alındı. Və belə bilirsinizmi, o insanlar var ki, bunlar dövlət idarəçiliyindən çox-çox uzaqdılar. Bəzi adamlar var ki, onlara etimad göstərilib, hansısa bir vəzifəyə təyin olunublar. Bunlar öz şəxsi malları kimi hesab edirlər ki, yəni bu sahəni mən özəlləşdirə bilərəm, bu sahəni əlimə götürə bilərəm, özəlləşdirmə o mənada yox. Bəli, bəli. Yəni, yəni bunu insarıma ala bilərəm və mən deyək ki, daha varlı olmalıyam, daha qazançlı olmalıyam. Üstəgəl onlar heç vergi də ödəmirlər. Rəqabət mühitində sıradan çıxarırlar. Mən misal üçün çəkim, bir neçə il bundan qabaq özəl klinikaların deyək ki, bir çoxlarına lisensiyaları məhdudlaşdırıldı. Yəni, çoxlarına, belə demək olsa, kimlə cərrahiyyə ilə, kimlə ginekologiya ilə, kimlə uşaq doğumuna bağlı olan lisensiyaları məhdudlaşdırıldı. Yəni, bu ondan irəli gəlirdi ki, ayrı-ayrı məmurlar, imkanı olan şəxslər böyük klinikalar tikdilər, yəni dövlətin hesabına. Yenə də xatırladıram ki, bunlar öz vəsaiti hesabına yox. Dövlətin verdiyi resurslar hesabına. Mənimsədikləri pul hesabına. Onlar deyək, dövlət xəstəxanalarını, belə demək olsa, dövlətin büdcəsi hesabına təmir edirlər, dövlətin büdcəsi hesabına yəni avadanlıqlarla təchiz edirlər və şəxsi şirkət kimi işlədirlər. Bunlar həm də vergi ödəmirlər. Yəni, burada nonsens yaranır. Niyə dövlət bunlara bu qədər şərait yaradıb? Bunlar kimdilər? Bunlar, yəni, çox mu vacib insanlardır ki, mən ona görə bunun kökündə duran məsələ məmurun şəxsi biznesindən məşğul olmasıdır. Yəni, məmur biznesdən kənarlaşdırılmalıdır. Dövlət idarəçiliyinə o adamlar gətirilməlidir ki, bu adamların birincisi liberal bazar dəyərlərinə sadiq olan insanlar olsun. O insanlar ki, hansı ki islahatı aparacaqlar ki, onlara xalq inansın, insanlar inansın. Siz bilirsiniz, bir məmuru bir yerdən götürüb onu bir başqa yerə qoyduqda, yəni əvvəlki fəaliyyətindən insanlar məlumdur. Elə fikirləşəcək ki, bu elə həmin adamdır. Nə fərqi nədir ki, bir icra başçısını götürüb bir rayondan həmin başqa bir rayona qoymaqla iş dəyişən deyil. Yəni, yeni fikir, yeni nəsil olmalıdır. Bu nəsil aşkarlıq istəyir, bu nəsil iqtisadiyyatda monopoliyanın qaldırılmasını istəyir, bu nəsil özünü realiz etmək istəyir. Yeni biznesmenlər var ki, hansı ki ideyaları kifayət qədərdir. Və bunlar, onlara açıq üfüq verilməlidir. Bunlara belə meydan verilməlidir ki, onlar realiz etsinlər özlərini, yeni iş yerləri açsınlar, bundan çoxlu vergi ödəsinlər. Vergi bazasını nə cür genişləndirmək olar? Vergi bazası o vaxt genişlənir ki, insarçılıq olmur. Vergi bazası ona görə genişlənir ki, sabahsı günə biznes adamı əmin olur ki, bunun qurduğu işi sabah biri gəlib onun əlindən almayacaq. Yəni, insarçılıq gətirir, dövlətin qanunları saymamazlığa gətirir. Ona görə mən hesab edirəm ki, dövlət aparatı, idarə etmə aparatı kifayət qədər kiçildirməlidir. Bizim Nazirlər Kabinetinin tərkibinə baxanda 40-dan yuxarı qurum cəmləşir. Ancaq normal ölkələrdə, Polşa kimi, Ukrayna kimi, Gürcüstan kimi, yəni postsosialist ölkələrindən danışıram. Qərbi Avropanın hamısında, yəni Nazirlər Kabineti dedikdə 18-20 nəfər nəzərdə tutulur. Baş nazir, baş nazirin iki müavini, həm də onlar nazirlərdir. Yəni, bizdə isə baş nazir, baş nazirin altı müavini məlum olmayan işlərlə məşğul olurlar, niyə məşğul olurlar, bilinmir.
Və üstəgəl 40-dan yuxarı qurum. Bu qurum böyük bir maxina, belə deyək, monstr təsəvvür yaranır. Belə bir qurum çevik siyasət apara bilməz axı. İqtisadiyyatda bunu nəyisə təmin etmək mümkün olmaz. Yəni, belə, hələ ona gəlim ki, mərkəz icra hakimiyyət orqanlarının hamısının, nazirliklərinin universitetləri var. Yəni, dövlət hesabına tikilir bu universitetlər, dövlət hesabına orada vəsait ayrılır. Yəni, vəsaitin mənimsənilməsi prosesi. Elə təsəvvür yaranır ki, hərə öz qohum əqrabasına bir dənə iş yeri açır. Yəni, bu doğru deyil. Yəni, əslində, iqtisadiyyatın optimallaşdırılması baş verməlidir. İqtisadiyyat da o vaxt optimallaşır ki, bazara adekvat reaksiya verə bilir. Ona görə biz qalmışıq indi ölkəyə valyuta gətirən qurumun vəziyyəti pisləşdikdə, yəni neftdən gələn gəlirlər azalır, avtomatik olaraq həm həcm azalır, həm də qiyməti aşağı düşdükcə, bizdə iqtisadiyyatda disbalans əmələ gəlir. Yəni ölkədən çıxan valyuta, ölkədə daxil olan valyutanın üstələndikdə, təbii ki, manatımız qüvvədən düşəcək. Yəni, alıcılıq qabiliyyətini itirəcək. Bəzi insanlar deyirlər ki, ekspertlər deyirlər ki, hazırda ümumiyyətlə bu devalvasiyadan sonraki dövrdə ümumiyyətlə iqtisadiyyatın liberallaşdırılması və eyni zamanda monopoliyaların ləğvi məsələsi bu sahibkarları da sıradan çıxara bilər. Onun əsaslandırırlar ki, yəni sahibkarlar da yəni köhnə məzənni ilə aparırlar, pul verirlər, amma üzən manat, üzən məzənnə siyasət etsə sabahlarım məzənnənin nə qədər olacağı bilinmir və onlar daima ziyana işləyə bilərlər və bu onları sıradan çıxara bilər. Bu fikirlərin münasibətiniz necə? Artıq sübut olunub ki, Azərbaycanda qiyməti bazar müəyyən edilmir, idxal məhsullarına. Azərbaycanda qiyməti həmin insarçılar müəyyən edir. Yəni xatirinizə bir məsələ salım ki, bizim əsas İqtisadi tərəfdaşlarımız kimlərlə ticarət edir, hansı ölkələrlə? Onların hətta belə milli valyutaların ucuzlaşan zaman, devalvasiya baş verən zaman bizə idxal olunan məhsullar həmin ölkələrdən yenə bahalaşırdı. Yəni Rusiyada, Qazaxıstanda, Belarusiyada, Gürcüstanda, Türkiyədə belə demək olsa milli valyutaların ucuzlaşması prosesi olan zaman da bizə daxil olan məhsullar yenə də bahalaşırdı. Yəni bu bazar qanunlarının idarə olunmamağının bir mənalı sübutudur. Ona görə ay xarici şirkətlər gəlib bizim bazarı tutacaqlar məsələsi deyil. Burada bir mənalı olaraq bu insarçılıq aradan götürülməsə rəqabət mühiti olmayacaq və qeyd etdiyim kimi insanların real gəlirləri yenə də aşağı düşəcək. Bu da dövlətin sosial yükünü artıracaq. Vətəndaş nə vaxt ki gəlirləri azalır, o gəlirləri kompensasiya etmək üçün ünvanlı sosial yardıma müraciət edəcəklər. Dövlət bunu konstitusiyada elan edib və ləyaqətli həyat, sosial dövlətdir. Bəli, bəli. Bunların hamısını eləməlidir, ya borcudur. Yəni, dövlət nə eləməlidir? Ya borca girməlidir. Bizim, çox təəssüf edirəm ki, daxili borcumuz da artır. Bəli, bəli. Bizim xarici borcumuz da artır. O borcların 60%-dən yuxarı alınmış borcların hamısı dəyişən məzənnə iləndir. Yəni, biri var sabit faiz, biri də var dəyişən faiz. Yəni, beynəlxalq birjalarda Libor qiymətindən üstəgəl faizdir. Yəni, bunlar arta-arta gedəcək. Əgər dünyada dollar bahalaşırsa, valyuta arası birjalarda dünyada qiymət qalxdıqca bizim də ödəyəcəyimiz faizlər artacaq. Yəni, biz bunu göz altına almalıyıq. Yəni, biz dayanaq ay xarici niyə siz Türk kanallarına baxırsınız, başqa kanallara baxırsınız? Həmin oradakı məhsullar bəli. Niyə bizim bazarda dəfələrlə artıqdır qiyməti? Bəli, bəli. Və yaxud bunu başqa iqtisadçılar da deyir, biz də yenilik etmirik, biz də təkrar eləmək məcburiyyətindəyik ki, eyni məhsullar bizim regiona, eyni coğrafi yerə, Zelandiyadan, Avstraliyadan, Kanadadan gələn məhsullar, deyək ki, Estoniyadan gələn məhsullar, bunların hamısı niyə qonşu dövlətlərdə 2-3 dəfə, 2-3 dəfə ucuzdur, bizdə bahadır. Yəni bunun səbəbləri, heç adi vətəndaşı belə sənəddən keçirtməyə qoymurlar, yəni, məhsullar, özləri üçün belə. Bunların hamısı təbii ki, insarçılıqdır. Mən qeyd edirəm ki, təkcə, o fikirlə də razılaşıram, təkcə biz idxalda monopoliyanı götürməklə biz çox şeyə nail ola bilmərik. Ancaq nədənsə başlamaq lazımdır. Və mən hökumətə tövsiyəm ondan ibarətdir ki, təbii ki, Nazirlər Kabinetinin strukturunu əl gəzdirilməlidir və optimallaşdırılmalıdır. Müəyyən strukturlar hansı ki, ancaq dövlət büdcəsini, vəsaitlərini xərcləməklə məşğuldurlar, lazımsız layihələr, bunlar təbii ki, arxivə verilməlidir, onların funksiyaları dəyişdirilməlidir. Mən misal çəkim, Dövlət Əmlak Komitəsi. Yəni,
dövlət büdcəsinə verdiyi 2016-cı ildə proqnozlarında 7 milyon nəzərdə tutulub. Ancaq böyük özəlləşmə bizdə qutarıb. Üstəgəl, onun deyək ki, mərkəzləşdirilmiş xərcləri isə 8 milyondur. Üstəgəl, müxtəlif məsləhətçi şirkətləri 26 milyon nəzərdə tutulub ki, bu özəlləşmədən qabaq sağlamlaşdırma. Mən bunu 2009-dan bu yana misal çəkirəm ki, əgər bu quruma biz dövlət büdcəsindən 1 manat veririksə, onun özəlləşmədən gələn gəliri heç olmasa 8-10 manat, 1 manat olmalıdır. Yəni, biz ona 26 manat veririksə, 26 milyon manat veririksə, bunun heç olmasa bir 200 milyon dövlət büdcəsinə gəlir verməlidir. Hı-hı. Yəni, özəlləşmədən sağlamlaşma o deməkdir ki, özəlləşmədən qabaq, bu şirkəti normal bazar iqtisadiyyatı şəraitinə gətirirsən və bunu auksiyonda satırsan və bunun qiyməti dəfələrlə yüksək olur. Hazır dövlət vəsaiti qoyulur. Yəni, bunlar baş vermirsə, hər hansı bir Almaniyadan, başqa ölkələrdən QHT səviyyəsində olan şirkətləri gətirirlər, məsləhətçi seçirlər. Onlara da müxtəlif o milyonlarla dövlət vəsaitini verirlər və heç nə, bir dənə televiziyada göstərdilər ki, hansısa layihəni işlədirlər. Belə iqtisadiyyatı idarə etmək olmaz. Bu tipli qurumlar artıq olmamalıdır. Hı. Azərbaycan iqtisadiyyatı normal, bazar qanunları ilə idarə olunmalıdır. Və ümid edirəm ki, cənab prezidentin son aylarda, son günlərdə etdiyi o siqnallar, pozitiv siqnallar hamı üçün bir siqnaldır və bu islahatlar çox ciddi şəkildə aparılmalıdır. Ən əsası da qeyd edirəm, həmişə də qeyd etmişəm. İslahatı apara biləcək kadrlar. İslahat nə vaxt aparılır? Təbii ki, siyasi iradə var. Üstəgəl, onu həyata keçirə biləcək kadrlar. Biz kommunizmdən qalmış insanlarla, o rejimdən qalmış insanlarla biz bugün bu islahatları apara bilməyəcəyik. Və bunlara Azərbaycanda kifayət qədər qərb təhsil almış, liberal başlar düşüncəli, kifayət qədər insanlar var, gənclər var. Hansıları ki, idarə etməyə dəvət etmək olar və normal bir texnokrat hökumət qurmaq lazımdır. Bu hökumət də bu islahatları apara bilsin. Təşəkkürümü bildirirəm, Nazimim. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün və ümid edirik ki, hökumət də sizin təkliflərinizi diqqətə alacaq. İnşallah. Qonağımız iqtisadçı ekspert Nazim Məmmədov idi. Aktual verilişi bugünlük öz işini burada yekunlaşdırır. Növbəti görüşlərə dək.